Herkese salam, kanalıma hoş gelmişsiniz. Ayman'ın gəlini sosial şəbəkə hesabında həyat yoldaşıyla birlikdə möhtəşəm video görüntülər paylaşıb. Onun paylaşımı hər kəs tərəfindən maraqla qarşılanıb. Həmin foto və videoları sizlərə təqdim edirəm. Videonu izləyib xoş sözlərinizi yazıb kanalımıza abunə olmağı unutmayın. Bəli, hamı kimi mən də gül almaq qərarına gəldim. Sonra bir kameranı aç, mən gələndə görəyim. Gül almışsan. Bəli, hamı kimi mən də gül almaq qərarına gəldim. Ne qəşəngdilər. Burada bax, birində ürək formasını özlədim. Hələ üstündəkilərə bax. Sən gözəl olmasalar da, teşekkür. sən layiq bir bukət aldın. Ya teşekkürler hayatım, çok sağ ol. Sən də çox həyat. Çok Beğendin. qəşəng. Çok. Ay gül ne qəşəng açılıb. Çok güzel görünürlər axı. Hər vaxtınız xeyir qızlar, necəsiz? Yenə biz yenə dönər. Amma bu səfər belə bir dəyişiklik eləyir. Bu çox dadlı olur, amma bunu Vüsalın qohumugil hazırlamışdı. Mən ad günündə yemişdim. O vapşə dadlı idi. İndi bu o qədər də deyil. Amma yəni idarə edər. Özün düzəldərdin, yeyərdik. Belə hazır yaxşıdır. Təbii ki. Belə. Biz demək olar ki, həftədə 3-4 dəfə belə özümüz dönər hazırlayıb yeyirik. Ən yaxşısı odur. Vüsal divanın bir küncündə götürüb bura gətirib. Burada özü üçün romantik bir hava yaradır. Axşamlar oturur orada. Dalqam geçiyoruz. Belə. Tamam. Vüsalın 2 gündür boynu quruyub dostlar. Yazıq uşaq. Boynunu tərpədənmir. Görürsünüz necə mədəni bir restoranda əllə heç eləmirəm. Hər şey təmiz. Yəni mən salatını bol elə. Bizə saç üçün maskam yoxdur, taxıllar. O yoxdur. Zaten boynun tərpənmirdi, başın tərpənmirdi. Tük düşmə ehtimalı yoxdur. Olsa da ki, bir iki sevgi ilə hazırlanıbdır. O biberlər nədir orada, sarı Bu biberlər? özümündür. İndi bu sənindir, bu sənindir. İndi hansını istəyirsən? Hansı salat bol olsa o mənimdir. Ayda. Yenə artırım. Bir tərəflərinə də artır. Evet, tamam. Bəsdir. Yetər, evet. Sən nə oldu elə bütün salatı sən yeyirsən? Amma mən də artırım özümü. Paxıl deyil, mən neynəsəm onu eləyir. Şuralar boş qalmış. Mən deməsəm heç yerdən düşmürdü o qədər vurmaq. Evet. Sağ ol, xatırlatdın aşkım. Bu mənim özüm üçündür, sonra yeyəcəm. Hə, sonra nə? İndi keçirik bu çox qəşəng bişirilmiş tövbətmə, güya da yəni. Onu mən eləmişim. Bilmirəm, dadı yaxşı deyə yox, indi görəcəm. Onu mən eləmişim. Çox əziyyət çəkdim onu. Yəni Amma eləyəndə. xırda-xırda doğranlayıb, görürsünüz də belə. Yarpaq Yəni bir dönər. gözüm kinodaydı, prosta əlim belə-belə də əzirdim döşətini. Yarpaq dönər deyirlər. Ya, bu bildiyiniz yəni heç səndə, yəni belə Yaxşı, yarpaq yox. ətin çox eləmə. Hə? Hə. Biraz ortasına bax, burasına vur. Həfsi tamam. Tamam. Hə. Sə qalanı mənlikdir, deyilmi? Hə. Bu hamısı mənimdir. Yəni Vüsal bunu görürsünüz də, bunu güya ki bir dənə bunu yeyəcək. Amma Vüsal burada qalanı, sonra bu salatı, onu çörəklə falan bir ayrıca yeyəcək İsraf onu. olmasın. Xala baxır bu statuslara, yəni nəzərinə çatdırım. Oruç tutanlar da Allah qəbul etsin, üzrü sayında biz tuta bilmirik. Ona görə də belə çəkib paylaşırıq. Evet, Allah qəbul etsin. Bəli. Bu da son halı. Evdə düzəldənlər YouTube doludur, amma yenə də deyim o. Şeydir. Aha, resept ver. Aşağıya, yəni ortaya yox, aşağıya. Sonra da belə bax kənarlarını bükürsüz. İndi bir dənə düşünüm hər şey əlavə elədik. Duz əlavə eləyim sənə biraz? Yox, yox, bir şey olur, dönər Hə, olur mu? yaxşı, burada göstərim, yaxındakında göstərim onu. Bax belə bu şəkildə kənarlarını bükürsüz. Bax belə düzəldirsiniz əlinizlə. Bax kələm kök burada qalıb barmağında. Sonra da bunu belə bükürsüz, getdiniz, yuvarlaya. Bax belə. Kim istəyir fətri az olsun ki, lavaş buradan kəsə bilər, amma belə bükürsən, qoyursan şeyə. Tavaya.